Dövlət Təhlükəsizliyi Xidmətinin Müdafiə Nazirliyində keçirdiyi xüsusi əməliyyat nəticəsində saxlanılan polkovnikdən savayı daha 3 yüksək rütbəli hərbiçi də saxlanılıb. Kanal 13 xəbər verir ki, en saylı hərbi hissənin Maliyyə Şöbəsinin rəisi Fəzail Əliyev, Quru Qoşunları Maliyyə İdarəsinin rəisi Bayram Bayramov və Maliyyə İdarəsinin zabiti Əlizadə Vüsal Ədalətoğlu ümumilikdə 10 milyon manatlıq mənimsəmədə ittiham olunaraq hər biri barəsində 4 aylık həbs qəti imkan tədbiri seçilib. Onları 10 ildən 14 ilə qədər cəza gözləyir.